Salam əzizləyicilər, Radio Raket kanalına xoş gəlmişsiniz. Biz bu günləri Batumi aeroportunda yerləşirik və Batumi aeroportunu biz bugün işləyəcəyik Bakıya. Bizim gördüyünüz kimi Batumi aeroportu Gürcüstanda yerləşir. Deməli, Batumi şəhəri özü dağların arasında yerləşir. İndi gördüyünüz kimi solda dağlar biz də gördük. Və indi gedək biz zolaq tərəfə. Mən sizə göstərəcəm hansı zolaqdan biz bu günləri uçuşumuzu yerinə yetirəcək. Biz bu günləri 13-cü zolaqdan qalxacağıq. 13-cü zolaq üzü dağlara tərəfdir. Üz dağları istiqamətini biz bu günləri take-off eləyəcəyik. Bizim qalxışımız olacaq üzü dağlar tərəfə gördüyünüz kimi. Əlbəttə təhlükəlidir, amma belə bir uçuş eləyəcəyik. Gəlin, biz təyərimizi hazırlayaq uçuşa. Biz Embraer 195-dən bugün uçuş eləyəcəyik X-Plane-də Batumidən Bakıya. Və təyərimiz bizim tam hazır olub taksing eləyəcək, sağa dönüb və gedəcək zolaq tərəfə 13-cü zolaqdan biz take-off eləyəcəyik. Deməli, biz indi sağa dönürük, gördük ki, biz bugünkü seçdiyimiz livreya, yəni ki, buta livreyası deyil, Azərbaycan livreyası deyil, biz bunu seçmişik, flyday livreyasını. Bunu siz görürsünüz, istədə bir bazı dəyişiklik olsun bizim təyirlərimizin livreyasında. Deməli, biz indi çatdıq sizlə zolağa və 13-cü zolaqdan indi biz sizlə take-off eləyəcəyik. Düz Bakı istiqamətində Gürcüstandan Bakıya uçuş eləyirik biz Embraer 195-dən, amma bizim callsign-ımız Alfa Tor Yankee-dir, Azərbaycan Airlines-dir bizim callsign-ımız bu günləri istifadə edir, amma livreyamız biz dəyişmişik və EVA şəbəkəsində, online EVA şəbəkəsində biz bir uçuşumuzu yerinə getiririk və onu da mən sizə uçuş zamanı göstərəcəyim bizim rutumuzu. Xəritədə, EVA-nın xəritəsində, Webay-da, bizim flight radar-da gəlin bizim take-off rejimində keçirək bizim təyərimizi və uçuşumuzu eləyək. Üzü Bakı istiqamətində və üzü dağlara tərəf qalxırıq. Diqqətli olaq və take-offumuzu davam eləyək. Aha, biz qalxdıq, yavaş-yavaş, bəli. Və gir up belə deyindi və təyərimiz üzü dağlar tərəfə, dağlar istiqamət tərəfə gedib. Biz indi sağa dönüb, fırlanıb gedəcəyik dəzdə üzü Bakı tərəfə. Əslən, biz qalxdığımız zolaq elə düz üzü Bakı tərəfə gedir, əslən, biz Azərbaycan tərəfə üzü gedir. Tbilisi və bizim rutumuz olacaq Tbilisi-dən Rustaviya, Rustaviya-dən biz gedəcəyik, düz Şəkidən biz daxil olacaq Azərbaycana, yəni ki, Qazaq tərəfdən yox. Biz daxil olacaq Azərbaycana düz Şəki tərəfdən. İndi biz sağ qanadımızı izləyirik, flapsimizi zür elədik və uçuşumuz bizim davam edir. Mən sizin time-lapse şəklində bizim uçuşumuzu göstərəcəyim. Maraqlı olan istiqamətlər haqqında şərh bölməsini yazın, bölüşün və həmənki istiqamətlərdə çalışan uçuşlarımızı biz yerinə yetirək. Deməli, biz indi Böyük Qafqaz dağları ərazisindən enişimizi eləyirik Bakı tərəfə. Biz indi üzü tərəf, Şamaxı tərəfdən biz indi Azərbaycan daxil oluruq. Azərbaycan deməyək ki, Azərbaycana Bakıya daxil oluruq Şamaxı tərəfdən. Bəli, biz indi enişə gedirik. 16-cı zolağa bu günlər biz enişimizi eləyirik. Biz Nova 2 Eco ilə enəcək 16-cı zolağa. Və indi gəlin baxaq. Bir balaca bizdə kamera indi əyridir. İndi hal yoxdur dəyişməyə və vaxt yoxdur dəyişməyə. Bir balaca diqqətli olmaq lazımdır enişə. Çünki Headshake plugininə görə bir balaca indi siz əyri görürsün. Amma əslində, heç nə əyridir, heç düz göstərir. Bir balaca o əmmaya görə, Headshake-ə görə biz gördüyünüz kimi kamera
kamerası bizim bir balaca horizontu eğri gösterir bir balaca. Ama her şey aslında düzdür. Küle bizi bir balaca meşatçılık töyledir. Bize küle bizim sol taraftan crossfit'te bizde indi ve indi inişimiz eğilir. Bəli, biz enişimizi elədik Bakıya. Embraer 195-ni görürsün ki, təyyarəmizi bizim kameramız düzəldi, düz oldur. Heyf ki, biz normal baxa bilmədik. Bəli, Bakıya biz eniş elədik. İndi isə çatırıq biz gate-imizə. Birinci terminalda gate-də biz indi dayanacaq sizlə. Və qabaqda gördünüz ki, bizim aeroportumuzda orada tabloda göstərir neçə metr qalır bizim gate-imizə çatmağa və o çatandan sonra yazacaq orada ya yazacaq too far ya da yazacaq stop. Sə əyri deyənsək too far yazacaq, düz deyənsək yazacaq stop demək heç okeydir. Bəli, biz indi dayandıq. Bəli, bizə too far yazdı. Bəzi biz indi dayandıq Embraer 195-də. Biz bugün uçuşumuzu yerinə yetirdik. Tbilisi-dən deyəcəydim çaşıb. Biz bu uçuşumuzu yerinə yetirdik Batumi-dən Bakıya. Maraqlı uçuş oldu mənim fikrimcə və kurort zonadan biz bugün uçuş elədik Bakıya. Bildiyiniz kimi yay bitir, yavaş-yavaş hamı da qayıdır öz evinə, eşiyinə. Bugün də biz Batumi-dən sərnişinlərimizi çatdırdıq Bakıya. Flybe livreyəsi istifadə edirdik. Və bizim bugünkü kolsayımız Azərbaycan Hotel Yankit, Azərbaycan Airlines-əki azalt kolsayını uçurduq. Biz bu günlər İvan şəbəkəsində çox sağ olun əzizlərim izlədiyiniz üçün minnətdaram sizin şərhlərinizə və inşallah gələn bizim görüşlərimizdə, gələn bizim uçuşlarımızda sizlə görüşərik. Çox sağ olun və xudafiz.